Yanımda gördüyünüz bu balacanın adı Elçindir, soyadı isə Qua. Bəli, düz eşitdiniz. O Çin vətəndaşıdır, Çindən gəlib Azərbaycana, məhz burada, Azərbaycanda, Bakının Buzovna qəsəbəsində təhsil alır. Gəlin onun özündən təəssüratlarını öyrənək. Elçin, salam. Salam. Necəsən? Yaxşıyam. Elçin, bax, Azərbaycanda təhsil alırsan, burada təhsil almaq necədir? Yaxşıdır. Yaxşıdır. Məsələn, dili necə öyrəndin? Yaxşı öyrəndim. Yaxşı öyrəndim. Danış da bizə biraz. Məsələn, təzə öyrənəndə sənin üçün çətin oldumu, olmadımı? Ən çox sevdiyin dərslər hansıdır? Buyur. Biraz çətin. Təzə öyrənəndə biraz çətin olmuşdu. Elçin Qao Çinli ailənin övladıdır. Atası və anası Çin vətəndaşlarıdır. Atası 20 ilə yaxın da Azərbaycanda yaşayır. Elçin və özündən kiçik qardaşı Elxan burada dünyaya göz açıblar. Elə bu səbəbdən də ailəsi onlara Azərbaycan adı verib. Təhsil aldığı məktəbin direktor və müəllim heyəti Elçini digər uşaqlardan ayırmır. 2018-2019-cu tədris ilində məktəbin birinci sinifinə elektron qaydada daxil olubdur. Daxil olduğu illərdə, yəni yenicə gələrkən Azərbaycan dilində demək olar ki, belə 5-6 söz bilirdi. Ancaq indi hal-hazırda 3-cü sinifdə təhsilini davam etdirir və Azərbaycan dilində demək olar ki, çox sərbəst fikirlərini ifadə edir. Çox yaxşı bilir, müəllimlə ünsiyyət qurur, uşaqlarla çox yaxşı dostluq münasibətləri qurur. İlçinin dərslərdən də heç bir şikayəti yoxdur, deyir, ən sevdiyi fən Azərbaycan dilidir. Balaca dostumuzun indidən ədəbiyyatla da arası çox yaxşıdır. Hansı məsələn Azərbaycan dilində nağılları öyrənirsən, oxuyursan, ən çox sevdiyin nağıl hansıdır, ən çox oxuduğun nağıl hansıdır? Ən çox oxuduğum cırtdan nağılıdır. Cırtdan, başqa nə nağıl bilirsən? Göyçək Fatma nağılı. Yenə bilirsənsə deyək? Təpəgöz nağılı. Elçin, bir də mən eşitdim ki, sən yaxşı Azərbaycan şeiri bilirsən. Düzdür? Demək istəyirsən? Gəl de bizə. Öz bilirsən, sən mənimsən. Yurdum yuvam əşsənimsən. Anam doğmam əşsənimsən. Arılar mı Çünürcandan, Azərbaycan, Azərbaycan. Bu məktəbdə Elçinlə yanaşı İndoneziya, Pakistan, Türkiyə və digər ölkələrin də vətəndaşları təhsil alırlar. Tolerant bir ölkədə yaşadığımızı nəzərə alsaq, orta təhsil müəssisələrində bu cür şagirdlərin olması bizi sevindirir. Günnar İlqar qızı, Fəzail Kəmalov, Telesəhər.